prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev NATO-nun keçmiş baş katibi Anders Fogh Rasmussen-un Ermənistan hökumətindən pul almasını ifşa edib, həmçinin BBC-ni qərəzli olmaqda suçluyor. Bu barədə prezidentin köməkçisi Xdə paylaşım eləyib. Stat: Pullar danışır seriyasından. Göründüyü kimi, Avropanın ən dəhşətli, qanlı və cinayətkar separatçı qurumu olan qondarma dırnaqarası dağlıq Qarabağ Respublikasının dırnaqarası yubileyi ərəfəsində Ermənistan hökumətinin və erməni lobbi qruplarının göstərişi ilə yeni dramatik dezinformasiya və manipulyasiya kampaniyasına start verilib. Biabürçülük də olsa, ən azından NATO-nun keçmiş baş katibi Təbliğat kampaniyasına görə Ermənistan hökuməti tərəfindən pul aldığını inkar etmir. Bəzi siyasətçilər riyakarlıqla dünyanı dırnaq arası yaxşı və pis separatçılar və cinayətkarlara bölürlər. Köhnə vərdişlərindən vaz keçmək çətindir. Amma narahat edən odur ki, BBC öz nizamnaməsində dırnaq arası bütün materiallarında lazimi qərəzsizliyə nail olmağa sadiq olduğunu. Bu öhdəliyin reputasiyaları, dəyərləri və tumaşatçıların etimadı üçün əsas olduğunu bildirsə də, birtərəfli və qərəzli aqressiv manipulyasiya və yalan təbliğlə məşğuldur. O cümlədən Dırnaqarası kontekst proqramında BBC bütün səslər xüsusən də həssas mövzular üçün platforma rolunu oynamalıdır. Statın sonu. Hicmət Haciyev NATO-nun sabiq başçısının hansı mənbələrdən gəlir aldığına dair bəyanatını da paylaşımına əlavə edib.